Bakıda ve Abşeron yarımadasında iyulun 7-sində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Yeni Avaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, lakin gündüz yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 30-34 dərəcə isti, Bakıda gecə 21-23 dərəcə isti, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22 dərəcə isti, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Zəngilan hava limanına ilk təyyarə eniş edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Uçuşların sınaq məqsədli olduğu bildirilib. Qeyd edək ki, hava limanının tikintisinə 2021-ci ilin aprelində başlanılıb. Terminalda son işlər bu ilin avqustunda başa çatdırılacaq.